Salam dəyərli izləyicilər, biz sizinlə yeni ticarət həftəsində görüşürük və AzTV İqtisadiyyat komandası olaraq ölkə dünya iqtisadiyyatı, qlobal bazarlardakı ən son trendləri təqdim edəcək. Digər mövzularımız da olacaq, ekspertlərin təhlillərini, şərhlərini eşidəcəyik. Hansı mövzulardır? Anonslardan biləcəyik. Azərbaycan və Qazaxıstan yeni əməkdaşlıq zirvəsinə yüksəlir. Qarşılıqlı layihələr gələcəyin yol xəritəsini formalaşdırır. Köhnə avtomobillərin taksi kimi istifadəsi qadağan olunacaq. Qiymətlər artacaqmı? ABŞ və Çin arasında növbəti raund danışıqlar keçiriləcək. Görüş qlobal iqtisadi rahatlıq gətirəcək, yoxsa yeni münaqişələr yaradacaq? İnvestorlar narahatdır. Hindistan Rus neftindən imtina eləyir. Vaşinqtonun bu çağırışına Pekin də cavab verəcəkmi? Prezident İlham Əliyev bugün Qazaxıstan Respublikasına dövlət səfərinə gəlib və bu səfərin məqsədi iki ölkə arasında strateji tərəfdaşlığı daha da möhkəmləndirmək, iqtisadi əlaqələri yeni mərhələyə keçirməkdir. Səfər çərçivəsində yüksək səviyyəli görüşlər və qarşılıqlı əməkdaşlıq istiqamətləri müzakirə olunacaq. Və indi isə ölkələr arasında bir sıra iqtisadi göstəriciləri nəzər salırıq. Hazırda Azərbaycan və Qazaxıstan arasında ticarət dövriyyəsi monitordan da göründü ki, 470 milyon dollardır. Qazaxıstana Azərbaycan 225 milyon dollar dəyərində sərmayə investisiya yatırıb. Azərbaycana investisiyası Qazaxıstana 136 milyon dollardır və bugünkü görüşün əsas məqsədi məhz qarşılıqlı investisiyaların səviyyəsini, həcmini artırmaqdan ibarətdir. Səfər çərçivəsində əsas müzakirə mövzuları nə olacaq? Bu barədə sinxrona diqqət yetirəcəyik. У нас очень тесные взаимоотношения, да, с Azərbaycanım во всех sferах. Bizim Azərbaycanla bütün sahələrdə çox sıx münasibətlərimiz var, amma energetika sahəsində də böyük əməkdaşlıq nailiyyətlərinə çatdığımızı düşünürük. Əgər əvvəllər biz hansısa ayrı-ayrı layihələrdən danışırdıqsa, indi artıq strateji hədəfləri birlikdə planlaşdırırıq. Bunun nəticələrindən biri də hörmətli İlham Heydəroğlu Əliyevin Qazaxıstana səfəri zamanı iki nazirlik arasında müvafiq sazişin imzalanması olacaq. Məhz energetika sahəsində əməkdaşlıq haqqında. Bu birincisidir. İkincisi, əməkdaşlığımız müxtəlif istiqamətləri əhatə edir. Məsələn, bizim neftimizin Azərbaycan üzərindən tranziti. Bu ənənəvi əməkdaşlıqdır. Biz artıq yeni mərhələlərə qədəm qoyuruq. Azərbaycanın böyük nəqliyyat logistik imkanlarına malik olması, eləcə də yaşıl enerji və bərpa olunan enerji siyasətinin genişləndirilməsi bu Qazaxıstanın iştirakı ilə bu daha da zənginləşir. Eyni zamanda məlumdur ki, Qazaxıstan nefti Bakı-Tbilisi-Ceyhan boru kəməri ilə dünya bazarına çıxardılır və digər tərəfdən Xəzər dənizi, Transxəzər üzərindən əlaqələrimiz, iqtisadi əlaqələrimiz daha da artır. Ən başlıcası isə qarşılıqlı investisiya qoyma imkanları artıq gündəmdədir. Və Qazaxıstanla Azərbaycan arasındakı indiki ticarət dövriyyəmiz 470 milyon dollar təşkil edir. Cənab Prezidentin Qazaxıstana səfər çərçivəsində qeyd elədiyiniz kimi bir sıra iqtisadi məsələlərlə bağlı müzakirələr aparılacaq və sabah görüşlər keçiriləcək. Bu barədə biz sizə ətraf məlumatları çatdıracağıq. Hər birimizi narahat edən digər bir mövzuya keçid edirik. Noyabr ayının 1-dən qüvvəyə minəcək qərara görə taksi minik avtomobilləri üçün icazə əlavələrinin sayı məhdud olacaq. Və gələcəkdə 15 ildən köhnə avtomobillərin taksi kimi istifadəsi isə qadağan olunacaq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin bu qərarı geniş müzakirələrə səbəb olub və birmənalı qarşılanmayıb. Agentlik vurğulayır ki, kvota sürücülərin işinə təsir etməyəcək, çatışmazlıq yaranmayacaq və sərnişinlərə göstərilən xidmətin keyfiyyəti yüksələcək. Bəs qiymətlərdə artım olacaqmı? Kvotanın tətbiqindən sonra qiymətlərin artacağı, sürücülərin iş yerlərini itirəcəyi ilə bağlı yayılan məlumatlar yanlışdır. Hazırda taksi fəaliyyəti üçün 35 min aktiv icazə mövcuddur. Gün ərzində isə bunlardan yalnız 22 min, 23 min taksi minik avtomobili xidmətə çıxır. Yəni kvotanın 25 min təyin edilməsi bazara təsir etməyəcək və taksi çatışmazlığı baş verməyəcək. Bildiririk ki, limit sürücülərin deyil, nəqliyyat vasitələrinin sayına tətbiq edilir. Yəni bu addım iş yerlərinin sayına təsir göstərməyəcək.
Bu ilin 9 ayında ölkəyə 33 min ton ət ixal olunub. İxalın həcmi 2024-cü ilin eyni dövrü ilə müqayisədə azalıb. Biz qrafik üzərindən də həmin rəqəmləri sizə göstərəcəyik. Hesablamalara görə bu il 1 ton ət ölkəyə 2274 dollara başa gəlib. Ötən il bu göstərici 2180 dollar olub. Bir daha qeyd edək, 2024-2025-ci illər üzrə göstəricilər, ixal olunan ət üzrə göstəricilər var. Ötən il 41,4 ton ixal başa gəlib və ixal olunan ət məhsulları bu il isə 33,3 ton olub. Qiymətləri də nəzərə yetirsək, ötən ilə nisbətən göründüyü kimi bu il ətin qiyməti artıb. Dabaq xəstəliyi səbəbindən əksər bölgələrdə heyvan bazarları da bağlanıb. Azalan ixal və qiymət artımı ölkədə ət bazarında qıtlıq yaradır. Bunlar gələcəkdə ölkə daxilində qiymətin daha da bahalaşmasına təsir eləyə biləcəkmi? Ətdə artım yoxdur. Quzu əti 20-21 manatdır. Necə qabaqçı kimi, indi də həmin qaydadır. Mal əti 16-17 arasıdır. Yəni, artım elə bir hiss olunmur. Hal-hazırda bizdə ətin artım qiyməti yoxdur. Ancaq bizim eşitdiyimiz, bilmirəm, bəlkə də şayədir, ara sözdür deyə bilmərəm. Eşitdiyimizə görə bazarları bağlamaq belə bir fikir yayılıb. Əgər bazar bağlansa, həqiqətən də artım 2 qat, bəlkə də 3 qat arta bilər. Xəstəliklə əlaqədar, biraz da artımla əlaqədar alıcı ümumiyyətcə azalıbdır. Qabaq daha yaxşı idi. Məsəl üçün, qabaq günə bir bütöv dana satmaq olur. İndi bir para mal, yəni zulmla satırıq da. Müştəri daha çox azalıb. Gələn müştərilərdə daha çox soruşur, dabaq xəstəliyinə bağlı xəstəlik nədir? İndi çoxunun məlumatı yoxdur, çoxunun rayonda tanışı var deyən bilir, amma bəziləri bilmirdi. İndi vallahi hələ ki qiymətlə bağlı və yaxud da ki müştəri ilə bağlı biz heç deyəmirik. TAP ilə Azərbaycandan Avropaya qaz tədarükü sifarişlərinin həcmi artıb. Dekabrın 1-də Qarabağ layihəsi üzrə seysmik tədqiqat proqramına başlanılacaq. Yaxın zamanlarda Cəbrayılda 50 meqavat gücündə Şams və Üfüq günəş elektrik stansiyalarının təməli qoyulacaq. Ətraflı xülasədə. TAP ilə Azərbaycandan Avropaya qaz tədarükü sifarişlərinin həcmi 2%-ə yaxın artıb. Bugün Yunanistanın boyu çıxış nöqtəsindən 366 milyon 941 min 291 kilovat-saat həcmində sifariş alınıb. Bu il dekabrın 1-də Qarabağ layihəsi üzrə seysmik tədqiqat proqramına başlanılacaq. BIP Azərbaycan şirkətindən verilən məlumata görə tədqiqatın 3 ay yarıma qədər davam edəcəyi planlaşdırılır. İlkin hesablamalara görə Qarabağ yatağında geoloji neft ehtiyatları 60 milyon tondan artıqdır ki, bunun da 21 milyon ton nefti və 13 milyard kubmetr qazı çıxarıla bilən hesab olunur. Yaxın zamanlarda Cəbrayılda 50 meqavat gücündə Şəms və 50 meqavat gücündə Üfüq günəş elektrik stansiyalarının təməlinin qoyulması planlaşdırılır. Bu barədə Energetika naziri Pərviz Şahbazov məlumat verib. Nazir deyib ki, qarşıdakı 2 il ərzində Azərbaycanda yaşıl enerjinin inkişafının 1-ci mərhələsi üzrə 10 günəş və külək elektrik stansiyasının inşası planlaşdırıldığı kimi uğurla başa çatacaq. Onun sözlərinə görə 2030-cu ilə qədər bərpa olunan enerjinin quraşdırılmış güclə payının 38%-ə yüksəldilməsi hədəflənib. Pərviz Şahbazov yeni elektrik stansiyalarının istifadəyə verilməsi ilə hazırda ölkədə ümumi elektrik enerjisi istehsalı gücünün 9732,5 meqavata çatdığında vurğulayıb. Bu ilin 9 ayında Gürcüstanla Azərbaycan arasında ticarət dövriyyəsi 970 milyon dollara ötüb. Ötən ilin eyni dövrünə nisbətdə dəyərdə 1,43% artım qeydə alınıb. Azərbaycanda qablaşdırma üzrə 12 yeni dövlət standartı qəbul edilib. Yeni standartların tətbiqində əsas məqsəd təkrar istifadə oluna bilən qablaşdırmanın ətraf mühitə zərərli təsirlərinin minimuma endirilməsi, material dövriyyəsinə yenidən inteqrasiya edilə bilən qablaşdırma miqdarını artırmaqla tullantı poliqon sahələrinin azaldılmasına nail olmaqdır. Biz ölkə iqtisadiyyatına dair bəzi göstəricilər, xəbərləri sizə çatdırdıq və dünya bazarlarında, birjalarında baş verən trendləri də diqqət yetirəcəyik və yeri gəlmişkən hal-hazırda investorları narahat edən bu həftə ərzində 4 əsas hadisə var. Neftin, qızılın, gümüşün qiyməti, federal ehtiyatlar sisteminin verə biləcəyi qərar öncəsi nələr baş verəcək? Eyni zamanda noyabr ayının 1-dən etibarən Birləşmiş Ştatlar Çinə 100%lik
tətbiq edəcəkmi? Söhbət rüsumlardan gedir. Və yeri gəlmişəm, bütün bunlar birjalara öz təsirini göstərir. İlk olaraq sizə əmtələrə diqqət yetirək. Bugün əmtəyə bazarlarında qarışıq vəziyyət müşahidə olunur. Bütün markalardan olan neft, o cümlədən Azerlight qiyməti azalmaqda davam edir, təbii qaz isə yüksəlir. Daha dəqiq diqqətlə yetirsək, Brent, WTI, Azerlight təxminən 1% civarında dəyər itiriblər. Azerlight'ın qiyməti isə 2%-ə yaxın ucuzlaşıb. Təbii qazın qiymətində 6,5% bir bahalaşma göründüyü kimi müşahidə olunur və qeyri-müəyyənliklər fonunda qızıl bahalaşıb $60 yaxın 1,4% və yaxud hal-hazırda $4273 satılır hər unsiya üzrə. Bəli, biz ümumi olaraq məlumatları çatdırdıq və indi isə istəyərdik ki, biz bütün bunları iqtisadçı ilə müzakirələrini aparaq və bizim qonağımız iqtisadçı Fuad İbrahimovdur. Fuad müəllim, salamlayırıq sizi. Qeyd elədiyimiz kimi ticarət həftəsi yeni başlayır və investorlar kifayət qədər narahatdır. Çünki qarşıdan bir sıra geosiyasi, geoiqtisadi və fundamental hadisələr olacaq. Və ilk olaraq elə əmtələrin qiymətlərini mən təqdim etdim. İstərdik siz ətraflı olaraq qeyd eləyəsiniz. Bir müddət əmtəyə bazarında neftin qiymətində müəyyən bir sabitlik hökm sürdü. Sizcə bu volatilliyin indi hal-hazırda baş verməsi, qiymətlərin dəyər itirməsinin səbəbi nədən ibarət oldu? Elə Brent'in qiymətinə diqqət yetirək. May ayından bu yana 11% dəyər itir. Buyurun siz də təqdimat edin və səbəbi. Rasim əmi, ilk növbədə bu may ayından biz 11% deyiriksə, yanvar ayının ən pik nöqtəsi $80 isə bugünə hazırda 28%-a can ucuzlaşma var. Bunun əlbəttə ki, səbəbləri var. Səbəb nədən ibarətdir? Səbəblər müxtəlif kompleks şəkildədir. Birincisi, nəzərə almaq lazımdır ki, Beynəlxalq Enerji Agentliyinin 2026-cı ilə verdiyi proqnoz bu birmənalı təzyiq altında saxlayır neftin qiymət əmələ gəlmə prosesi. Belə ki, agentliyin proqnozlarına görə neft, belə deyək, həddindən artıq təklif olunacaqdır proqnozlara görə. Belə olduğu halda eyni zamanda da 2025 və 26-cı ilin əvvəllərinə, 25-ci ilin sonunu nəzərdə tuturuq, eyni agentliyinin tələbatda veriləcək proqnozların azalmasını nəzərə alaraq, əlbəttə ki, neftin qiymətinə təzyiq daxildir. Geosiyasi konfliktlər, münaqişələr nəzərə alsaq necə təsir göstərir? Baxın da, geosiyasi məsələlərə, geosiyasi konfliktlərə gəldikdə artıq kifayət qədər adaptasiya gedib, informasiya artıq öz işini kifayət qədər görüb. Burada hal-hazırki vəziyyətdə dediyimiz informasiya xarakterli, hər hansı bir münaqişə xarakterli yox, informasiya xarakterli, belə deyək, alətlər təzyiq eləyir günlərin neftin. Gəlin qızılın qiymətinə də. Bütün investorlar bu saat ən risksiz alət olaraq qızıla daha çox diqqət yetirirlər. Qiymətlər bəllidir, fərq yenə də 6 aylıq göstəricidir, 28% bahalaşır. Bəli. Burada risk daha çoxdur. Burada nəzərə almaq lazımdır ki, kifayət qədər dördür ki, qızılın qiyməti hardasa bir diversifikasiya olmuş bir alət kimi, bir mənbə kimi qiyməti durmadan artır. Belə olduğu halda nəzərə almaq lazımdır ki, istənilən zaman dərin bir korreksiya baş verə bilər. Yəni, bu suni köpüklənmə əlbəttə ki, bir an sonacan bahalaşma gedə bilməz. Bir anlıq da olsa, bu hardasa öz trendini müvəqqəti də olsa dəyişməlidir. Eyni zamanda da nəzərə almaq lazımdır ki, spekulativ alət hər zaman gözlənilməz istiqamətdən hərəkətə gələ bilər. Belə olduğu halda bütün məntiqlər kənara qalaraq aşağı düşmə trendini izləyə bilərik. Fatma, gümüş investisiya aləti deyil. Bəli. Amma onun hal-hazırda sürətli 50%lik bu 6 ayda yenə də nəzər yetirir. Gümüşün sürətli belə bahalaşması nəyini izah eləmək olar? Demək, bir dəfəlik biz bilək ki, bu artıq bir ənənədir. Bəli, 55% çox doğru vurğuladınız. Hər zaman əzəldən gümüşün qızıla bağlılığı var, əlvan metal kimi. Yəni ki, bahalaşma getdikdə o trendlə, o səviyyə ilə, templə getməsə də, amma hər zaman onun ardıca hərəkətdə olur. Burada sadəcə olaraq biz ilk dəfədə görürük ki, artım tempi qızılın artım tempindən təxminən 2 dəfə üstələyir. Bunun digər səbəbi var. Bilirsiniz ki, dünyada bu günlərim alternativ enerji mənbələrindən istifadə və onun sənaye sektorunda böyük inkişaflar gedir və bu günlərim gümüşdən bu sektorda istifadə olunur. Eyni zamanda da qızılın bahalığı, yəni bu iki tandem gümüşün bu sürətlə artımını təmin edir. Ancaq
bir günlərim qızılda hər hansısa bir dəyişiklik, ucuzlaşma baş versə, gümüşün qiyməti o templə ucuzlaşmayacaqdır. Yəni bunu nəzərə almaq Fatma, çox qısa olaraq sizcə federal ehtiyatlar sistemi bütün bunları nəzərə alsaq, faiz endirimə gedəcəkmi, hə ya yox? Düşünürəm ki, sabit saxlayacaq. Çox sağ olun Fatma, minnətdaram sizə. Vaxtımız az olduğuna görə qısa sizlə müzakirə eləməyə çalışdıq. Bizə dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirik sizə. Bəli, dəyərli izləyicilər, xəbər verdiyimiz kimi Prezident İlham Əliyev bu gün Qazaxıstan Respublikasına dövlət səfərinə gəlib. Astana şəhərinin beynəlxalq aeroportunda Azərbaycan prezidentinin şərəfinə fəxri qaral dəstəsi düzülmüşdü. Dövlətimizin başçısını Qazaxıstan Respublikasının prezidenti Kasım-Jomart Tokayev qarşıladı. Fəxri qaral dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçdi. İqtisadiyyat xəbərlərinə davam edirik. Ümumdünya Ticarət Təşkilatı xəbərdarlıq edir. Dünya iki supergücün ticari savaşı qlobal ümumdaxili məhsulun 7%-ə qədər azalmasına səbəb ola bilər. Birləşmiş Ştatlar və Çin arasında artan ticarət gərginliyi məni narahat edir. Bu qarşıdurma təkcə siyasi deyil, qlobal ticarətin əsaslarını sarsıdır. Əgər bu ticarət savaşı davam etsə, qlobal ÜDM-in 7%-ədək azalması, inkişaf etməkdə olan ölkələrdə isə 2 rəqəmli rifah itkisi müşahidə oluna bilər. Qlobal maliyyə sabitliyi ticarət sabitliyi olmadan mövcud ola bilməz. Dünya parçalanmış iqtisadi sistemin yükünü daşıya bilməz. Mən hər iki ölkəni dialoqa qayıtmağa, etimadı bərpa etməyə və çoxtərəfli ticarət sistemində əməkdaşlığı gücləndirməyə çağırıram. Çünki əks halda zərər artıq geri dönməz olacaq. Və dünyanın diqqətində olan dediyimiz kimi bir hadisə. Bu həftə Birləşmiş Ştatlar və Çin arasında ticarət danışıqlarının yeni mərhələsi keçiriləcək. Amma bu görüş təkcə tariflərin azaldılması deyil. İki supergüc arasında iqtisadi hökmranlıq savaşının növbəti raundu hesab olunur. İnvestorları narahat edən bir sual var. Danışıqlar, münaqişənin dərinləşməsi, yoxsa qlobal iqtisadi rahatlanmanın başlanğıcı olacaqmı? İstəyərdik bütün bunlardan bağlı biz iqtisadçı Məqsud Qubadlı ilə danışaq. Məqsud bəy, buyurun, eşidirik sizi. Bu görüşdən sizin gözləntiləriniz nədir? Sülh yoxsa savaş? Bəli, bu həftə Amerika və Çin arasında ticari danışıqların yeni bir raundu başlayıb deyə bilərik. Bütün qlobal maliyyə bazarlarında gözü məhz bu danışıqların yekununda fokuslanıb. Hazırda ümumi vəziyyət belədir ki, Amerika prezidentinin tətbiq etdiyi ixalat rüsumlarından sonra Çinin də tətbiq etdiyi nadir torpaq elementlərinin ixracatına nəzarətin sərtləşməsi bu prosesi daha fərqli bir mərhələyə gətirdi deyə bilərik. Çin iqtisadiyyatı cəhətdən baxdıqda sadəcə 3-cü rübdə yalnız 4.8%lik bir
bir böyümənin olduğunu görürük. Bu ötən ilin analoji dövrü ilə müqayisədə 0,4%lik bir kiçilmə deməkdir. Amerika cəhətdən də ixalatdan asılı olan sektorlarda 4%lik bir qiymət artımının olduğunu biz müşahidə edirik. Yəni bu həm hər iki ölkə üçün mənfi nəticələr doğurur, həm də bu ölkələrdən asılı olan ümumi bəşər dünya üçün mənfi nəticələr doğurur. Ümumdünya Ticarət Təşkilatının Beynəlxalq Valyuta Fondunun da proqnozlarına baxdıqda, əgər Çin ilə Amerika arasında tam ayrılma bir prosesi baş verərsə, qlobal iqtisadiyyata bu 7%-ə qədər bir zərər gətirə bilər. Məhz bu baxımdan Kristalina Georgiyevanın, IMF-in sədrinin də çıxışına nəzarət etdiyi görürük ki, 2025-ci il üçün 3,2%lik bir ümumi daxilin real məhsulun dünya üzrə böyüməsi nəzərdə tutulub ki, burada Amerika və Çin münasibətləri sözsüz göz təsirini göstərir. Amerika Maliyyə Nazirinin də, Scott Bessent'in də açıqlamasında bunu nəzərə alaraq daha ılımlı, daha belə həlyönümlü bir nəticənin ola biləcəyinə bir işarət verilir. Amma investorların ümumi gözləntisi də düşünürəm ki, böyük bir razılaşma deyil, ən azından gərginliyin azaldılması və dialoq qapısının açıq olması üzərinə fokuslanır. Məsələn, Morgan Stanley, UBS kimi analitiklər də qısa müddətdə tam razılaşmanın real olmadığını düşünürlər. Amma ən azından tam barış olmasa da stratejik pauz dediyimiz qısa müddətli bir geri addımların atılması istisna deyil. Çox sağ olun, minnətdarıq sizə. Bəli, biz bir sıra iqtisadçılar, eyni zamanda studiyamızda da ekspertlər müzakirələrdən belə aydın oldu ki, bu həftə investorların diqqətinə daha çox əmtələr, onların qiymətləri olacaq. Çünki gələn həftə çox maraqlı hadisələr baş verəcək. Bütün bunlar iqtisadiyyatlara necə təsir göstərəcək? Bu barədə isə sabah danışacağıq. Bu gün ayrılan vaxt burada yekunlaşdı. Sağ olun, sağ olun.